Qax rayon Baytarı İdarəsi Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarı Xidmətinin yerli strukturlarından biridir. Rayon Baytarı İdarəsi öz əsasnaməsinə əsasən Qax rayonu ərazisində mövcud olmuş bütün iri buynuzlu, xırda buynuzlu heyvanlar, quşlar və digər kənd təsərrüfatı və ev heyvanları arasında müalicə, profilaktika işinin aparılmasına xidmət göstərir. Son zamanlarda Respublikamızda gedən ciddi institusiyon islahatlar və struktur dəyişiklikləri əsasında rayon baytarıq idarələrinin strukturunda, eyni zamanda iş prinsipində müəyyən dəyişikliklər aparılmışdır. Belə ki, əvvəllər baytarıq idarələrində həm nəzarət funksiyası, həm xidmət funksiyası var idi. Cənab Prezidentimizin məlum fərmanına əsasən Azərbaycan Respublikasında Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi yaradıldıqdan sonra 01 iyul 2018-ci ildə nəzarət funksiyaları baytarıq idarələrindən, qurumlarından götürülərək Qida Təhlükəsizliyi Agentliyinə verilmişdir. Bundan sonra gedən islahatlar nəticəsində rayon baytarıq idarələrində müəyyən struktur islahatları getmiş və baytarıq idarələri həm xidmət, həm müalicə, profilaktika işlərinin yerlərdə təşkilində və aparılmasına xidmət göstərir. Qax rayon baytarıq idarəsində 12 sahə baytarıq məntəqəsi mövcuddur. Baytarıq sahələrinin funksiyaları epizodik plana uyğun olaraq tərtib olunmuş həmin tədbirləri rayonumuzda mövcud olan fərdi, fermə təsərrüfatlara məxsus heyvanlar, quşlar arasında aparmaqdan ibarətdir. Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi tərəfindən təsdiqlənmiş epizodik Dövlət Baytarlığı Nəzarəti Xidməti tərəfindən tərtib olunmuş epizodik planlara uyğun olaraq yerlərdə sahə baytar məntəqələrinin xidmət etdiyi kəndlərdə olan iri, xırda buynuzlu heyvan, quşlar və digər kənd təsərrüfatı və ev heyvanlarının baş sayına müvafiq olaraq epizodik planlar tədbirləri planlaşdırılır, bölgə aparılır və rayon icra hakimiyyəti tərəfindən təsdiqləndikdən sonra yerli inzibati ərazi nümayəndələrinə və eyni zamanda bələdiyyələrə göndərilərək həmin tədbirlərin yerdə tam və keyfiyyətlə aparılmasını təşkil olunur. Hal-hazırda rayon baytarıq idarəsi Dövlət Baytarıq Xidməti tərəfindən rayonumuza göndərilmiş bütün biopreparatlar, dərman maddələri və dezinfeksiya maddələrini istifadə edərək 9 ayın, eyni zamanda 10 ayın epizodik planlarını tam və keyfiyyətlə başa çatdırmışdır. Rayonumuzda bu il iri buynuzlu heyvanlardan 7220 baş heyvan bruselyoz xəstəliyinə qarşı seroloji müayinələrə cəlb edilmiş və müayinə nəticəsində 14 heyvan xəstə olduğu aşkar olunmuş və bu da tərəfimizdən təlimata uyğun olaraq təsərrüfatdan çıxardılaraq zərərsizləşdirilmişdir. Eyni zamanda iri buynuzlar heyvanlar arasında 1419 baş iri buynuzlu heyvan vərəm xəstəliyinə qarşı diaqnostik məqsədlə tuberkulinizasiya aparılmış və nəticə mənfi olmuşdur. Heç bir xəstəlik müəyyən edilməmişdir. Eyni zamanda xüsusilə yoluxucu xəstəliklərdən olan qarayərə xəstəliyinə qarşı rayonumuzda 25362 baş iri buynuzlu heyvan, eyni zamanda 1572 baş təqdir nəqli heyvan, 82720 baş xırda buynuzlu heyvan qarayərə xəstəliyinə qarşı profilaktik peyvəndləmə edilmişdir. Bundan başqa iri buynuzlu heyvan arasında rayonumuzda 45000 başdan yuxarı iri buynuzlu heyvan tabaq xəstəliyinin AO Asia 1 tipinə qarşı profilaktik peyvəndləməyə cəlb edilmiş. Eyni zamanda
rayonumuzda mövcud olan xırda buynuzlu heyvanlar da 82 min başdan yuxarı xırda buynuzlu heyvan tabak xəstəliyinə AO tiplərinə qarşı profilaktik peyvəndənməyə cəlb edilmişdir. Rayonumuzda qoyunçuluğun inkişafı ilə əlaqədar olaraq döl kampaniyasına heyvanların cütləşmə mövsümü ilə əlaqədar olaraq törəci qoşula, brusilyoz xəstəliyinə və epididimiz xəstəliyinə qarşı seroloji yoxlamadan keçirilmiş 1524 baş törəci qoş seroloji yoxlamadan keçirilmiş. Bunlar arasında 10 baş xırda buynuzlu heyvan brusilyoz və epididimit xəstəliyi, 7 baş brusilyoz, 3 baş isə epididimit xəstəliyi müəyyən olunduğu üçün təsərrüfatdan çıxarılaraq zərərsizləşdirilmişdir. Təqdim nəqli heyvanlar arasında manqo xəstəliyinə qarşı 4000 baş 932 baş heyvan malinizasiyaya cəlb olunmuş və nəticəsi mənfi olmuşdur. Yəni xəstəlik müəyyən edilməmişdir. İnsanlar arasında, eyni zamanda heyvanlar arasında xüsusilə təhlükəli olan quduzlu xəstəliyinə qarşı rayonumuzda 3922 baş fərdi və sahibkarlara məxsus təsərrüfatlarda olan itlər quduzlu xəstəliyinə qarşı peyvənd edilmişdir. Rayonumuz dağlıq meşələk ərazilərdə yerləşdiyi üçün quduzlu xəstəliyi xüsusilə rayonumuz üçün çox belə həssas bir xəstəlikdir. Belə ki, vəhşi təbiətdə mövcud olan heyvanlar, canavar, çaqqaldır, tülküdür, müəyyən gəmirici heyvanlar təbii arealda həmin xəstəliyə yoluxaraq, eyni zamanda həm kəndlərdə, təsərrüfatlarda mövcud olan itlərdə təmasda olduğu, eyni zamanda kənd təsərrüfatı heyvanlarına hücumu nəticəsində müəyyən quduzluq xəstəliyi halları müəyyən olunmuş və tələf olmuş heyvanların beyin nümunələri Respublika sınaq laboratoriyasına göndərilmiş və lazımı təlimata uyğun tədbirlər həyata keçirilmişdir. Vətəndaşlar arasında xüsusilə yoluxulu xəstəliklərə qarşı maarifləndirmə işləri aparılmış və vaxtı-vaxtında belə bir şübhəli vəziyyətlər olarsa, həm sahə baytar məntəqələrinin baytarıq işçilərinə, eyni zamanda rayon baytarıq idarəsinə müraciət etmələri onlara tapşırılmışdır. Rayonumuzda xırda buynuzlu heyvanlar arasında brusilyoz xəstəliyinə qarşı mübarizə məqsədi ilə R1 Brusilovak vaksini ilə göz damcı üçlü ilə 3-8 aylık dişi toxlu arasında peyvəndləmə işləri aparılmış və bu çox yüksək müsbət nəticə vermişdir. Belə ki, həmin heyvanlarda immunitet müddəti həmin vaksinlə peyvəndləmiş heyvanın 5 ilə qədər davam edir və bu müddət ərzində həmin heyvan təsərrüfatda heç olmasa 2-3, eyni zamanda 4 dəfə bala vermək qabiliyyətinə malikdir və həmin heyvanlarda brusilyoza yoluxma riski çox aşağıdır. Bu da gələcəkdə mütəmadi olaraq bu tədbirlərin davam etdirilməsi xırda buynuzlu heyvanlarda brusilyoz xəstəliyinin tam da olmasa 80-90% ləğv olmasına gətirib çıxardır və bu da insanların bu mənbədən yoluxmasını qarşısını alır. Son vaxtlarda rayonumuzda brusilyoz xəstəliyinə qarşı eyni zamanda Brudolla ştam 19 vaksini ilə iri buynuzlu heyvanlar arasında göz damcı üsulu ilə peyvəndləmə aparılmağa başlamış. Rayonumuzda cari ildə 2519 baş 3 aydan 8 aya qədər olan
dişi buzovlar arasında bu tədbirlər aparılmış gözləm üsulündə və sağ qulaq qabaq nahiyəsində nişanlanma aparılmış və tədbirlər cari ildə başa çatdırılmışdır. Və bu tədbirlərin də eyni zamanda mütəmadi olaraq davam elətdirilməsi rayonumuzda, İribuyumuzda, Yavanlağısında bursilyoz xəstəliyinin ləğv olunmasına, eyni zamanda insanlar arasında heyvandarlıqdan və heyvan məhsullarından insanların bursilyoz xəstəliyinə qarşı yoluxma riskini aradan götürəcəkdir. Cari ildə xırdabuynuz heyvanlar çiçək xəstəliyinə qarşı 61.900 baş xırdabuynuz heyvan peyvənd olunmuş. Donuzlar klassik tavana qarşı 2.344 baş heyvan peyvəndlənmiş. Eyni zamanda leftistroz xəstəliyinə qarşı iribuynuzlu heyvanlarda 2.384 baş heyvan peyvənd edilmişdir. Rayonumuzda iribuynuzlu heyvanlar arasında nodulyar dermatit xəstəliyinə qarşı 25.000-dən çox iribuynuzlu heyvan həmin peyvəndə cəlb edilmiş və peyvəndləmə tam və keyfiyyətlə başa çatdırılmışdır. Hal-hazırda rayonumuzda epizodik durum stabildir. Heç bir ciddi yoluxucu və infeksiyon xəstəliyi müşahidə olunmamışdır və 2018-ci ilin 4-cü rübünə uyğun olaraq tərəfimizdən epizodik tədbirlərin qalan hissələrinə həyata keçirilməsi davam elətdirilir. Son zamanlarda respublikamızda aparılan heyvandarlığın intensiv şəkildə inkişafına nail olmaq məqsədi ilə lizing yolu ilə rayonumuzdakı sahibkarlara, fermerlərə və fərdi vətəndaşlara cins malqaranın verilməsi davam elətdirilir və verilir. Rayonumuza gəlmiş cins malqara rayon bataq idarələri tərəfindən nəzarətə götürülür, qeydiyyata götürülür və həmin heyvanlarda epizodik plana uyğun olaraq bütün profilaktik tədbirlərin aparılması həyata keçirilir. Eyni zamanda cins klinik yolu ilə gətirilmiş malqara gətirilmiş vətəndaşlara biz həmin heyvanlara xidmət aparmağın üsulları, nə qədər qüvvəli yem, qaba yem və digər yemlədilməsi heyvanların rasionlara uyğun olaraq yaddaşlar paylanmış, eyni zamanda maarifləndirmə işləri aparılmışdır. Tərəfimizdən həm birinci yarım ildə, eyni zamanda ikinci yarım ildə lizing yolda gətirilmiş cismal arasında dispanserizasiya aparılır. Onlardan qan nümunələri götürülərək qanın biokimyəvi tərkibinə görə yoxlanılması, tədarik olunmuş qaba və qüvvəli yemlərin qidalıq dəyərinə görə yoxlanılması, eyni zamanda içməli su mənbələrində suyun sanitar gigiyenik normalara uyğun olub-olmaması haqqında yoxlamalar aparılır, götürülmüş materiallar laboratoriyaya verilir, laboratoriyanın verdiyi cavablara uyğun olaraq biz heyvan sahiblərini maarifləndirir və bu sahədə çatılmazları onların nəzərinə çatdırır. Əsasən, çox vaxt lizing yolu ilə gəlmiş cismal qara arasında qanın biokimyəvi müayinəsi zamanı qanda karotinin miqdarının həddən ziyadə aşağı olması qeyd olunur, nəzərə orada həmişə nəticələr belə verir, el olur, normadan da aşağı olanlar olur. Və biz də vətəndaşları maarifləndirdik ki, gərəksiz bunları rasionlara uyğun olaraq tam qidalı, qüvvəli və qaba yemlərlə yemləndirəsiz ki, heyvanların bədəndə qanında karotinin miqdarı yüksək olsun, bu da gələcəkdə onların həm yaxşı döl vermə qabiliyyətinə, həm də yüksək məhsula verilməsi üçün zəmin yaradır. Rayonumuzda eyni zamanda baytar sahə məntəqələrinin işçiləri süni maylandırma işlərinə diqqəti daha da artırmış.
rayonumuzda 2018 yılının 1 Noyabrına kadar 3.198 boş yerli cins makara arasında suyunu mayalandırma işi yapılmış. Bunlardan 1985 baş sağlam balığı alınmıştır. Bu da aynı zamanda yerlerde vatandaşların yerli malgarasının cins tertibinin değiştirilmesi, aynı zamanda yüksek damazlık keyfiyetlerine malik törelci buğalarda alınmış tohumlarla mayandırılarak alınmış melezlerin yerli şeraiti iklime hem uygunlaşması hem de bunların yüksek mahsul vermesine nail olmaktır ve buna da nail olunur.